Allah, necə də gözəl səslənir. Necə də musiqili və ahəngdardır. Elə bir cəngidə Koroğlu'nun uverturası da Qarabağ notu əsasında bəstələnir. Qarabağ sevimli üzərimizin fədən açıq yeriliyi torpaq yurdumuzun dilbər duşəsidir. Azərbaycan dünyanın cənnət diyarı şah ərazisidir. Bu şahın tacı isə Qarabağdır. Tacı isə başda gəzdirirlər. İndi isə bu tacın yeri başımız yox, ürəyimizdir, qəlbimizdir.